tağım komandiri. Ehtiyatda olan baş leytenant Elşən Mustafayev də vətən müharibəsinin başlaması ilə yenidən ordu sıralarına qayıdanlardandır. Əslən Zəngilandan olan qazimiz ön xəttə olarkən Zəngilan uğrunda gedən döyüşlərdə iştirak etmək istədiyini deyir. Biz gedəndə Cəbrayıl da yüksəklərdə olan vaxtı döyüşlərin Zəngilan istiqamətində getdiyini biz oradan görürdük. Və ona görə həqiqətən də bir hiss edir, necə deyirlər, bir hiss var içində, kaş ki bizi Zəngilan istiqamətində göndərərlər. Çünki həm də neçə ildir, 28 ilə olar ki, oranda görmürdük. Həqiqətən çox elə bir hiss var içində. Amma fərqi yoxdur mənə, yenə Zəngilan oldu, Rəqubatda oldu. Fizirli Cəbrail olsun. Fərqi yoxdur, Qarabağın hər bir torpağı mənim üçün əzizdir. Qazimizə Zəngilan istiqamətində gedən döyüşlərdə iştirak etmək nəsib olmasa da, o öz döyüş yoldaşları ilə birgə Füzuli və Cəbrayıl rayonlarında böyük şücaət göstərib. Yəni, orada olan əsgərlərin, zabitlərin, bütün şəxsiyyəti necə ürəklə, heç nədən qorxmadan, çəkinmədən, necə döyüşlərə qatılmağın, deyə bilərəm, başqa, yəni heç kim heç nə fikirləşmir. Ancaq hamının bir amalı, bir arzusu var idi ki, ancaq bu torpaqlar azad olunsun. Sinəsini vətən uğrunda döyüşlərdə sipər edən Elşən kimi oğullarımızın tək amalı Qarabağımızı düşmən tapdağından azad etmək idi. Mənim o döyüşlərdə olanlara təsdiq edə bilərlər ki, yəni insanda elə bir hiss olur ki, sənə heç nə olmayacaq. Sənə heç nə ola bilməz də. Yəni o haqqda heç nə fikirləşmirsən, özün haqqında heç nə fikirləşmirsən ki, mənə heç nə ola bilməz. Cəbrayıl rayonunun Daşkəsən kəndinin, Füzuli rayonunun Kürdlər və Qarğabazar kəndlərinin azad edilməsində qəhrəmanımızın tağımı ilə birgə misilsiz xidmətləri olub. Düşmən artıq bizi hiss eləmişdi, orada olduğumuzu bildirdilər yəqin ki. İlk snayperlə başladılar atmağa. Atdıqdan sonra hərə öz yerini tutdu, düzdür, heç bir itki olmadı. Ondan sonra, itki olmayandan sonra artıq başladılar minamiyotlarla. Baş leytenant deyir ki, vətən müharibəsində əsas məqsədimiz 30 illik həsrətə son qoyaraq yurt yuvalarından uzaq düşən insanları öz torpaqlarına qaytarmaq idi. Belə də oldu. Ancaq məqsədimiz ondan ibarət idi ki, torpaqlarımız azad edib, ancaq elə qayıtmaq. Çünki ancaq fikirdə başqa bir şey ola bilməzdi. Bunu mən əslində Zəngilan rayonunda olduğuma görə də, yəni ailəmizdə də ancaq o torpaqların həsrətindən yaşayan insanları görmüşsün deyənə, yəni ancaq bir amalımız vardı ki, bu torpaqla azad olunsun və onun üçün də başqa heç bir şey fikirləşmədən bunun üçün də əlimizdən gələni elədik. Şükür Allah, azad olundu torpaqlarımızda. Elşən Mustafayev vətən müharibəsində sərgilədiyi qəhrəmanlığa görə Füzulinin azad edilməsinə görə və döyüşdə fərqlənməyə görə medalları ilə təltif olunub.